İnnel hamdalillah ve salatu ve selamu ala Resulillah ve sahbihi ecmaîn amma ba'du. Əlifiyyə kitabının 57-ci beyittəyik. Və kullu mudmarin lehul bina yecib və lafzu ma curra ka lafzi ma nusib. Deməli, burada İbn Malik rahmanullah deyir ki, bütün damirlər, burada kullu mübtədadır və lehu bina yecib hamısı onun xəbəridir. Yəni bu kullunun xəbəridir. Amma əl-bina özü də mübtədadır, ikinci mübtədadır. Yəcib də bu ikinci mübtədanın xəbəridir. Və bunlar hamısı bir yerdə, ləhu da bunun içərisində olaraq yəcibəyə mütaliqdir. Bir yerdə kullunun xəbəridir. Və deyir, hər bir damir, onun bina olması vacibdir. Yəni bütün damirlər məbnidir. Və ləfs-ü məcurrə kə ləfs-ü mənusib. Və cərdəki ləfs damiri nasbdakı ilə eynidir. Yəni cərdəki nasb damiri, cərdəki ləfs damir nasbdakı ilə eynidir. Misal üçün sən deyəndə minkə, orada kə nədir? Cər fi məhəllə cərdir. Bir də deyirsən ki, rəaytu kə. Kə orada nədir? Fi məhəlli nasbı məfulun bihidir. Yəni bu cür. Sonra gətirir əl-mudmarat kulluhə məbniyyə. Niyə məbnidir? Məbnilərin illəsini götürmüşdük də. Li şibihə bi huruf fil cumud. Yəni hərfləri oxşadığına görə nə məsələsində dəyişməzdir deyənə. Yəni dəyişməz nə deməkdir? Və lizəlikə, yəni bu dəyişməzə görə la tusəğğar və la tüsənnə, nə onların təsxiri var, la tüsənnə, nə ikiliyi var. Yəni tutaq ki, huvanın ikiliyi yoxdur, huvani yoxdur. Aydındır. Ənəni yoxdur. Və yaxud da ki, ənə uney ismi taxsir yoxdur. Əbun ubey kimi, kitabun kuteybin kimi. Birdən biri deyə bilər ki, bəs humə var da. Humə ikilik deyil. O elə özü elədir. Yəni ikiliyin tərifində nə idi? Yəni zəyd olmalıdır, əlif nun. Ona görə o bizim işimizə yarımır. Yəni belə baxanda və İbn Əqil Rəhməhullah dediyi kimi, şərhdə yəni İbn Əqil Rəhməhullah deyir, onun dediyi kimidir. Lə tücməu, həmçinin o damirlər nədir? Cəmdə olmur. Hum başqa şeydir, amma huvanın cəmi yəni yoxdur. Və izə səbətə ənəhə məbniyyə, yəni bunu artıq bilindi ki, onlar məbnidir, yəni isbat olundu. Fəminhə mə yəştəriku fihi əl-cərru və-nasbu. Və artıq yəni bil ki, onlardan bəziləri nədir? Cərdə və nasbda müştərəkdirlər. Niyə bəziləri? Hamısı yox. Hamısı yox, indi gələcək. Və huvə kullu damirin nasbin əv cərrin muttasilin. Və o da hansılardır? Bütün nasb və cər damirində olan muttasil damirlərdir. Yəni birləşən. Nəhvə əkrəmtu kə. Baxın kəyə. Və mərartu bikə. Burada kə fi məhəlli nasbdır, məful bihdir. Amma burada bikə, yəni kə nədir? Fi məhəlli cərd. Və innəhu və ləhu və həmçində innəhu ləhudəki kimi. Hu nədir? Fi məhəlli nasbdır, ismu innə. Ləhu fi məhəlli cərd. Deməli, bu şey nələrdə olur? Kədə, yədə, bir də hədə olur. Fəl-kəfə fi əkrəmtu kə fi məvdai nasbin və fi bikə fi məvdai cər vəl-hə fi ənəhu fi məvdai nasb. Deməli, əkrəmtu kədə ki, kəf nasbın yerindədir. Bikədəki kəf cərin yerindədir. Aydın oldu. Amma innəhudəki hə
isə nəyin yerindədir? Fi mavdu'i nasb. Nasbın yerindədir. Və fi ləhu fi mavdu'i cər. Ləhuda isə nədir? Hu cərin yerindədir. Sonra və minhə, yəni onlardan bəziləri yəştəriku fihi ər-raf və nasb və cər. Yəni üçündə də müştərəkdirlər. Üçündə də müştərəkdirlər. Və huvə nə? Bu da nədir? Nə? Və əşər ileyhi bi qovlihi və ona da bu İbn Malik rahmetullah bu beytini işarə edir. Lirrafhi və nasbi və cərrinə salah kə'arif binə fə innənə nilnə əl-minəh. Deməli, raf üçün, yox, burada indi nə burada müftədadır? Nə müftədadır? Yəni, salahdakı xəbərdir. Salah xəbərdir. Deyir ki, nə, salah, uyğundur. Nəyə uyğundur? Rafa da, nasba da, cərədir. Cərədə uyğundur. İndi başlayır misal çəkməyə. Kə'arif, əslində bu misal elə bir mənadır. Mənanın içində birdən biri üçünü də gətirib. Həm cərdə, həm nasbda, həm də nədir? Rafda. Deyir ki, tanıtdır binə bizi, çünki çünki biz nail olmuşuq, əldə etmişik nəyi? Minəh. Yəni, belə deyək də, hədiyyəni. Baxın, indi burada gətirir. Ey, saləhə ləfzu nə li rafi. Yəni, nə raf üçün saləhə uyğundur. Nəhvə, nilnə. Nillədə şeydir, niyə nə rafdadır? Faildir ona görə. Elə bir şey zəhəblə, darablə. Vəlil nasb nəhvə fə innənə. Nasb üçün innənədəki kimi. Vəlil cərri nəhvə binə kimi. Aydındır. Bəs deyə bilərsiniz ki, bəs niyə humu demədi? Axı, hum da elə ola bilir. Misal üçün deyirsən, hum müdərrisuna, rafda gətirdim, də elədir. Və innəhum da deyə bilərsən. Və yaxud da ki, minhum da deyə bilərsən. Bu, sadəcə humla nədə fərq oldu ki, nə hər bir vəziyyətdə muttasildir. Muttasildir. Da humu, hum. Bəli, yəni hal cəhətdən hər üç halda iştirak edə bilir. Amma görürsən ki, bəzi muttasil, bəzi munfasil olur. Yəni, hum müdərrisuna artıq orada munfasildir. Hər bir halda deyirlər ki, İbn Malik rahmetullah bu məsələdə diqqətli olub. Baxmır, yəni baxın da qısa bir beyt yazır və orada o fikri cəm eləməlidir. Və tərifdə də ümumiyyətlə yadda saxlayın ki, belə bir qayda var. Cəmi', bir də məni' qaydası var. Yəni orada o deyilən söz bütün mənanı cəm eləməlidir və deyilən sözü keyfiyyəti elə olmalıdır ki, orada sənə mane olmalıdır ki, sən oradan o sözü çıxardasan. Yəni heç kim gəlib o sözü oradan çıxarda bilmir o tərifdən. Ona görə cəm mənə deyilən bir şey var. Yəni tərif qurulmaqda bir qayda var. Çalışırlar ki, alimlər tərif qoyanda cəm və mənə qaydasına riayət etsinlər. Sonra və mimmə yüstəməlu li rafı və nasbı vəl cərri əl-yə. Yə də rafda, nasbda, cərdə istifadə eləmək olur, amma bu da hum kimi, bunda da vəziyyət başqadır. Baxmayaraq ki, istifadə olunur bu hallarda. Və misal raf nəhu, idribi. Rafa misal idribi, yəni ənti idribi. Bunda qadına müraciət edirsən ki, vur. Və misal nasb, nəhvə, əkraməni, mənə ikram etdi. Əkraməni, mənə ikram etdi. Və misal cər, nəhvə, mərra bi, mənim yanımdan keçdi. Və burada baxın, idribi ilə əkraməni arasında fərq var. Yəni birində idribi, yəni əntinin müraciə müxatabdır, müxatab ətundur, ikinci şəxsi, amma əkraməni birinci şəxsdir. Burada da
şəxs cəhətdən elə ki, bir dəyişiklik baş verdi. Sonra və yestəmilu fi thələthəti aydan hum fəmisal ər-raf hum qaimun və misal ən-nasb əkramtuhum və misal cər ləhum. Və bunlardan deyir, yəni istifadə olunanlar bu üç şeydir. Həmçinin humdur. Rafda hum qaimun kimi, yəni burada hum niyə rafdadır? Fi məhəlli rafdır. Mübtədadır ona görə. Qaimun da xəbərdir. Onlar qaimun qalıblar. Ayaq üstədirlər və yaxud da. Ona görə fi məhəlli rafdır. Misal nasba isə əkramtuhum, onlara ikram etdim. Və misal cər ləhum kimi. Sonra gətirir və innəmə ləm yədkur müsannif əl-yə və hum. Sadəcə olaraq müsənnif yəni humu gətirmədi. Yəni nə kimi gətirmədi. Lənnəhumə lə yüşbihəni nə min kulli vəchin. Yəni bütün növ vəcih tərəfdən nəyə oxşamır. Lənnə nə təkunu lirraf və nasb vəl cər vəl mənə vahid. Mənə vahid nədir? Yəni elə baxırsan ki, mütəkəllimdir də, birinci şəxsdir. Yəni baxmayaraq ki, üç vəziyyətdə gəlib halda, yenə də birinci şəxsdir. Və hiyə damirun muttasilun fil əhvali thələtə. Həmçinin bunun ikinci xüsusiyyəti var. Bu üç halın hamısında damir muttasildir. Bir xilafil yə. Yədə isə belə deyil. Niyə? Deyir ki, və in bu istu'milət olacaq inşallah ki. Və in istu'milət lirraf'i və nasbi vəl cərri. Əgər nasbda cərdə rafda istifadə olunsa, kənət damirən muttasilən. Fil əhvali sələs. Bu hər üçündə, bəli, muttasil olacaq. Ləm təkun bi mənə vahid. Amma bu fi əhvali sələsə, bu üç halda yəni daim birinci şəxs olmayacaq. Çünki lənnəhə fi haləti raf lil müxatab. Çünki raf halında müxatab üçün idi. Yəni idribi. Sən Fatiməyə deyəndə ki, idribi ənti. Artıq oradakı yə nədir? İkinci şəxsin damiridir. Amma digərlərində isə nədir? Birinci şəxsə aiddir. Ona görə bu da tam nəyə? Bunlar oxşamır. Və fəhələti nasbal cəlil mütəkəllim. Yəni, nasbda cərdə isə nə olacaq? Mütəkəllimi olacaq. Birinci şəxs üçün. Nasbda nə idi? Əkraməni, cərdə nədir? Bi gətirir də, misal, mərartu bi, mərartu deyirəm, mərra bi. Və kəzəlikə hum. Hum da elə onun kimi. Lənnəhə, çünki o, və in kənət bi mənə vahidun fil əhvali thələtə, yəni olsa da belə, üç halda eyni şey, fələysət misləm nə kimi deyil. Niyənləhə, çünki niyə? Fi haləti raf, damir munfasil. Rafda munfasil olacaq. Yəni, burada bir balaca işlər şorrandır. Və fi halətəyi ən-nasb vəl cər damir muttasil. Amma nasb və cər iki halında nədir? Onda damir muttasil olur. Yəni, birləşən formada olacaq. Ona görə bu da nə kimi deyil. İbn Məkramov ona görə gətirməyib. Növbəti beytdə 59-da və əlifun vəl-vavu vəl-nunu limə qabə və qeyrihi kəqamə və ələmə. Və əlifun, əlif burada mübtədadır. Limə, yəni lilləzi, qabə, bu axıra kimi xəbərdir. Bu vavlar da, nun da bu əlifə, bu mübtədaya atf olunublar. Deyir ki, əlif, vav, nun filan şeyə görədir, filan şey üçündür. Filan şey nədir? Yəni, lilləzi qabə və qeyrihi. Yəni, üçüncü şəxs və digəri üçündür. Necə ki, qamə, əlif burada nə oldu? Qamə, ikilikdir də. Və aləmə. Burada da nədir? Deyir ki, ikisi də qalxdı və aləmə,
Yəni bil. E, İndi fikir verin. Burada şeyxin bu sözündə qeyrihidə bir balaca irad tutublar. Deyirlər elə desəydi ki, qabə və deyək ki, xatəbə misal üçün. Çünki qeyrihi deyəndə elə yerdə qalır müxatab. Çünki bu əlif və nun, əlif, vav və nun mütəkəllimdə olmur. Bu biraz ümumi deyir qeyrihi. Sanki elə bilirsən ki, yerdə qalan nə qaldı? Mütəkəllim və müxatab qaldı da, elə görünür. Amma yox, yəni qabə bir də yerdə qaldı müxatab. Yəni üçüncü və ikinci şəxsi üçündür. Əlif, vav, nun. Çünki bunlar mütəkəllimdə istifadə olunmur damir kimi. Sonra gəlir şərtdə əlif, vav, nun min damair raf muttasilə. Bunlar muttasil raf damirlərindəndir. Birləşən. Və təkunu lil qayb vəl müxatab. Və üçüncü və ikinci şəxs üçün olur. Fə misal qayb üçüncü şəxsə Zeydəni qamə. Zeydəni qamə. İki Zeyd, ikisi də durubdur. Yəni qamə burada artıq gördük ki, Zeydənə qayıdır. Və Zeydunə qamu. Zeydlər durub. Zeydunə qamu. Zeydlər durub. Əl-hindətu qumnə. Yəni Hind bu qadın adıdır. Bu qadınlar, Hind adında olan qadınlar durublar. Və burada gördük ki, yəni əlif, vav, nun hamısını istifadə elədi. Və misal müxatab, müxatab desə i'ləmə ki, yəni deyirsən ki, idhəbə, ikiniz də gedin, ikiniz də bilin. Burada və aləmnə və i'ləmnə nə idi? İdhəbnə, if'alnə, qadına müraciət edə. Yədxulu təhtə qovlu musanif və qeyrihi. Bu deyilənlər deyir, qeyrihi əl-müxatab vəl-mütəkəllim və leysə həzə biceyid. Deyir ki, bu müəllifin deməsi ki, qeyrihi bu müxatab mütəkəllimə də aiddir, amma və leysə həzə biceyid, yəni bunu demək nəsə yaxşı deyildi. Lənnə həzihi sələsətə lə təkunu lil-mütəkəllim əslə. Çünki bu üç dənə əsli olaraq mütəkəllimsiz istifadə olunmur. Bəl innəmə təkunu lil-qayb və müxatab kimi. Yalnız üçüncü və ikinci şəxsin istifadə olunur. Kəmə məsəllə necə ki, misal gətirdik. Yaxşı, sonra gəlin 60-cı beyti də götürək. Bununla inşallah işunlaşdıraraq. ومن ضمير الرفع ما يستتر كفح الأوافق نغتبط إذ تشكر. Deməli, damirlərdən bu xəbərdir. Bu mə mübtədadır. Müstatir olan rafın damiri vardır. Yəni damir raf damirlərindən var ki, əlləzi hansı ki deyir müstatirdir. Müstatir olan raf damirləri vardır. Müstatir olması, yəni vücubən də, yəni. Kə if'al. İndi bir sala baxadır ki, kəf'al uvafiq nəqtabid iz təşkur. Necə ki, et, uvafiq, biz də müvafiq olaq, nəqtabid, qibtə eləyək, nə var? Sən şükür etdikdə, iz təşkuru. Deməli, burada if'al gətirdi, yəni if'aldə nə var? Əntə var da, əntənin gizlənməsi nədir? Vücubdur. Uvafiq, burada nə gizlənib? Ənə yəni. Ənə uvafiq, yəni mən də müvafiq olum. Burada da şeydir, nə gizlənib? Ənə damir müstatirdir vücubən. Nəqdabid, burada da nəhnu gizlənib. Vücubən, iz təşkuru, əgər sən deyir, nədir, şükür etsən, burada təşkuruda da nədir, əntə gizlənib.
əntə gizlənib. Bu da vücubəndir. Yəni damir yalnız cavazın hansındadır? Qaybdadır. Huva. Huva ilə hiyədə. Yanqatımı damir ilə mustatir və bərizin. Damir mustatir və bəriz olaraq, yəni iki qismə bölünür. Yəni gizli və açıq olan və vəl-mustatir ilə vacib, istital və caizihi. Mustatirin amma vacib tərəfi də var. Yəni istitar olmasına vacibliyi də var və caiz tərəfi də var. Vəl-murad bi vacibil istitar mə la yəhullu məhəlləhu zahir. Yəni niyə o vacib deyiblər ki ona? Yəni illə səbəb nədir ki? Deyiblər ki, misal üçün izhəbdə və yaxud da əzhəbuda, təzhəbuda vacibdir ki, gizlədəsən. Çünki sən lə yəhullu məhəlləhu zahir. Sən ora zahir ismi qoya bilmirsən. Misal üçün sən deyirsən ki, əzhəbu, mən gedirəm, birdən öz adını da deyirsən. Əzhəbu Zeydun. Ta ki adın Zeyddir. Mən gedirəm Zeyd. Yəni məntiqlə düz gəlmir də. Yəni zahir isim qoya bilmirsən. Amma huvada qoya bilirsən də. Yəni yəzhəbu Zeyd. Zeyd gedir. Aydındır. O yəzhəbu ki Zeyddir, Zeyd gedir. Amma ta ki sən özün Zeydsən, əzhəbu Zeyd deyə bilmirsən. İzhəb Zeyd deyə bilmirsən. Ola bilər biri olsun desin ki, İzhəb Zeyd. Onda orada yə Zeyddir. Onun bura adiyyəti yoxdur. Yəni İzhəb yə Zeyddir. İzhəb Zeyd. Belə desə, o bizim dediyimizə aid deyil. Deməli, zahir isim qoya bilmirsən deyənə, artıq nədir? Deyirsə ki, vücubdur. Val murad bi caiz istitar, amma mustatirliyi caizdir, yəni vacib deyil və qəsd. Mə yəhullu məhəlluhu zahir. Hansı ki, zahir qoya bilirsən, dediyimiz kimi, yəni yədhəbuda. Və zəkərə musannif fi hədəl beyti min məvadi'əlləti yəcibu fiyhə əl-istitar arba'a. Və musannif rahməllah deyir ki, bu beytdə nəyi zikr edib? Elə yerləri zikr edib ki, onlarda nədir? 4 yerdə mustatir olması vacibdir. Yəni 4 yerdə mustatir olması vacib olan mövzuları bu beytdə zikr edib. Elə bunu arxadan tərcümə eləyək ki, normal bir şey olsun. Əl-əvvəl, birinci, fi'lul əmr lil-vahid əl-muxatab. Yəni əntə lil-vahid muxatab, birinci şəxs üçün əmr fe'linə kə if'al. Təqdirdə nə var? Əntə var. Və hədə damir lə yəcuzu ibrazuhu. Yəni onun ibrazlığı, yəni barizliyi caiz deyil, üzə çıxması. Ləənnəhu lə yəhullu məhəlləhu zahir. Bunu dedik. Ki, nə olan şeydir? Fələ təqulu if'al Zeydun. Yəni if'al Zeydun deyə bilmərsən. Əmmə if'al əntə desən, deyir ki, ya adam uskun əntə desən, necə ayətdə gəlir. Fə əntə təkidun li damir mustatir fi if'al. Həmin bu əntə damir tövkid üçündür. O gizlənən damir ki yoxdur, bu əntənin, onu gücləndirmək üçündür. Yəni uskun əntə, o ayətdəki kimi, oradakı əntə nədir? Tövkiddir. Və leysə bi fəil li if'al. İf'al üçün fail deyil. Niyə? Bunu da illəsini gətirir. Li sihhatil istiğnai anhu. Çünki əntəni istifadə etməsən də, yəni ehtiyac yoxdur məsələnin səhihliyinə görə əntəni istifadə eləmək. Yəni sən əntəni istifadə etməsin də nədir? Yəni əntədən uzaq durmaq uyğundur. Ona ehtiyac olmur, ona görə. Yəni məna tamdır da. Fətəqul if'al fə in kənə əmr lil-vahidətin fətəqul if'al. Bunu dedi. Fə in kənə əmr lil-vahidətin əv li-ithneyn əv lil-cəmaə bəraza damir. Əgər deyir, sən
bu if'alə aiddir də, əntəyə aiddir. Birdən sən indi ənti üçün istifadə etsən, lil vahidətin, yəni qadın cinsinin müxatabı, ikinci şəxs ənti üçün, əv ithneyni istifadə etsən, yəni əntumaya görə, onun üçün istifadə eləsən, əv lil cəmə, yəni ikiliyə görə, cəm üçün istifadə etsən, əntum üçün, və yaxud da əntum nə üçün, bərada damir, onda damir üzə çıxacaq. Yəni, vücub olanları dedikdə, yəni ənti üçün zatsın. Necə çıxacaq? İdrubi, yəni ənti, yəni ki, Fatimə deyirsən. Vadribə, əntumə aiddir, amma bu əlif də bəs edir. Bu əlif burada faildir. Fi məhəlli rafdır. İdribə, vurun ikiniz. Vadribu, yəni əntum, siz vurun. Burada vav nədir? Faildir. Vadribnə, burada da nə? Nədir? Faildir. Və thani, el-fi'lul mudari'u'l-lezî fi evvelihil həmzə. Burada İbn Məlik Rəhməllahın dediyi ikinci, önündə həmzə olan mudari feildir. Nəhvə, uvafiqu kimi. Mən muvafiq oluram. Və təqdir ənə. Fə in qultə uvafiqu ənə, kənə ənə təkidən lil damir mustatir. Əgər sən belə desən ki, mən muvafiq oluram, onda deyir, o damir mustatir ki var idi, oradakı ənə, gizlənən ənənin, bu ənə onun, o ənənin tövkididir. Bizdə məsəl üçün onu şəxsən deyə bilirlər də. Şəxsən mən müvafiq oluram. Bir var desən, mən müvafiq oluram. Şəxsən mən müvafiq oluram. Və yaxud da şəxsən sən. Bu cür yəni gücləndirmə kimi. Əl-thəlith, üçüncü odur ki, əl-fe'lu mudari'l-lezî fi evvelihi nun, yəni nəf'alu, əgər önündə nun olarsa, nəhvə nəqta bidu kimi, ey nəhnu. Burada üçüncünü İbn Məlik Rəhməllah bildirib və dördüncü şeirdən gətirdiyi el-fe'lul mudari'l-lezî fi evvelihi təu lil-muxatab vahid. Yəni əntəyə aid olan, ikinci şəxs kişi cinsində aid olan önündə tə gələn mudari feili. Çünki elə tə var ki, öndə gəlir, təfəalu, təzhəbu, amma hiyəyə aiddir. Yəni ondan danışmır. Yəni təşkuru, yəni sən. Təşkuru sən şükür edirsən. Burada əntə. Fə in kənəl xitab lil vahidəti, əv lil ithneyn, əv lil cəməə, bərəzə zamir. Yox, əgər deyir, in kənə xitab deyir, şey olsa, müxatabə lil vahid qadın cinsinin təkində olarsa, dedik onu, idrabi kimi, əv ikilikdə olarsa, idrabə, əv lil cəməə, idrabu kimi olarsa, bərəzə damir. Nəhvə, ənti təfəalinə, burada müdari üçün gətirir, düzdür. Təfəalinə, əntumə təfələni, yox, bu idrabu, ona dediyimə, bu mudari fiildən danışır. Deməli, təfəalinə kimi olsa ənti, əntumə təfələni, və hüzə çıxdı, və əntum təfəlunə, və əntunnə təfəlinə. Olarsa, nədir? Bariz olacaq. Həzə mə zəkərəhu əl-musannif min müvədə alləti yəcibu fiyhə istitar damir. Və bu dediyimiz yerdə bu, hansı ki musannif zikr eləyib o yerlərdəki damirin istitar olması vacibdir. Val misal caiz istitar. Bir də qardaşlar, bu caiz olan, vacib olanlardan əslində üçüncü şəxsdə vacib olan tərəfi var. İndi baxa görək, buranı oxuyaq deyərik. Və misal caiz istitar Zeydun yaqumu. Ey huva, yəni huva üçüncü şəxs nədir? Burada yaqumu, huva gizlənib Zeydə qayıdır, Zeyd durur. Və hədə damir caiz istitar. Bunun mustatir olması caizdir, üzə də çıxara bilərsən. Lənnəhu yəhülü məhəlləhu zahir. Çünki onun yerinə zahir isim qoya bilirsən. Fətəqulu Zeydun yaqumu əbuhu. Misal üçün Zeyd, onun atası durub. Yaqumu feildir, faili nədir? Əbu. Əbu onun faildir.
və bu feil, fail, bu cümlə hamısı bir yerdə Zeydin xəbəridir. Aydındır. Bu mürəkkəb cümlədir də bu. Cümlənin içində bir dənə də cümlə var. Və Əbuhudakı mərfuun əlamətun rafi əl-vav. Na'am. Və kəzəlikə kullu fiilin usnida ilə qayib əv qaibə. Beləliklə, bütün nə feil ki var, isnad olunur qaibə, yəni kişi cinsin üçüncü şəxsi və qadın cinsin üçüncü şəxsi caizdir. Ki, mustatir eləsə, yəni vücub deyil. Hindun təqumu kimi və mə kənə bimə'nahu, həmçinin də nəinki feilin mənasını daşıyanlar da belə ola bilir. Zeydun qaimun. Qaimun yaqumunun mənasını, yəni işin görə bilir də yaqumu kimi. İsmi fail də ona görə. Yəni müştaqlar feilin işini görə bilir də. O cəhətdəndir. Zeydun qaimun ey huva. Yəni burada huva damir müstatirdir. Bunun vücub tərəfi var. O hansı ki ismi taftillərdə olur. İsmi taftil deyirəm, yəni təəccübdə. Misal üçün deyirsən ki, mə əhzənə Zeydən. Orada əhsənənin içində ki huva damiri vücubdur ki mustatir olsun. Yaxşı, onun illəsi nədir? Burada dedik ki, yəni damirin istitar olmasının vücubluğu onun məhəllinə nəsə qoya bilmirsən. Yəni la yəhullu məhəlləhu zahir etmək olmur deyənə. Bəs burada problem nədir? Burada gətirirlər ki, Şeyx İbn Hüseymin Rahmanullah bu Əlfiyyən şərhində gətirir o misalı və deyir ki, o cür təəccüb vəzni atalar misalı babındandır. Çünki atalar misalı dəyişmədiyinə görə daim eyni qalır və bütün zamanlara aiddir. Və həmçində atalar misallarına gətirir ki, as-seyfə dayyəti ləbənə. Deyir ki, deməli deyir, yay deyir, sənin deyir, yəni südü zayitdir, yaydır deyir, sən də deyir, südü zay etdin, qadına deyirlər ki, yəni artıq gecdir. Yəni süd zay oldu, peşman olmağa dəyməz. Bu misal gətirir. Yəni demək istəyir ki, atalar sözü müqabili kimidir deyənə, müqabili deyəndə düz çıxmır, yəni ona bənzərdir deyənə, orada da atalar sözləri dəyişmədiyi kimi, bunun da damiri üzə çıxmağı, yəni dəyişməz qalır və ona görə bu damir də üzə çıxmır. Bu cür Allah aləm belə bir illə gətirir. Və burada məndəki çapda belə bir sxem var. Yəni mustatir bəriz və vücub istitar, caiz istitar və vücuba gətirir fiilül əmr, yəni ifal, ikinciyə gətirir, yəni əf'alu, üçüncüyə gətirir nəf'alu, dördüncüyə də yəni əntə təf'alu. Bunun kimi bir sxemdir. Yo, 61 də var, bunu da inşallah bitirək. Deməli, vəzu irtifa'in və infisalin ənə huva və əntə vəl-furu'u la təştəbihu. Deməli, zu burada mübtədadır, ənə xəbərdir. Deyir, munfasil və rafda olan, yəni raflığa malik olan və infisal, munfasilə malik olan, yəni ayrı yazılan ənədir. Ənədir, huvadır, əntədir. Bunların iki xəbəridir də. Yəni ənə həm rafındır, həm də munfasil damirdir. Huvadır həmçinin rafındır, munfasildir. Əntə də həmçinin nədir? Rafda və munfasildir. Vəl-furu'u və bunlardan törənənlər lə təştəbi. Yəni sənə iştibah olmaz da, yəni sənin üçün qaranlıq qalmaz. Artıq sən bunu bilirsən. Yəni yerdə qalanını bilirsən. Ənənin
furusu nədir? Birinci şəxsə. Ümumən nisdə nədir? 12-dir də. Ənə nəhnudur da. Əntədə nədir? Yox, huvada nədir? Hə? Huva, hiyə, hum, hunnə, humə onlardır. Əntədə hansıdır? Əntə, ənti, əntum, əntunnə. Yəni onların furuları da sənə deyir artıq qaranlıq deyil. Təqaddəmə ənnə damira yanqasimu ilə mustatir və ilə bəriz. Yəni öndə keçdik ki, damirlər bölünür mustatir və bəriz olaraq iki yerə. Və səbəqə əl-kələmu fi mustatir söhbətində yəni qabaqda keçdi. Vəl-bəriz yanqasimu ilə bəriz özü də bölünür muttasil, munfasil kimi. Fəl-muttasil yakunu mərfuan, mənsuban və məcruran. Muttasil bu cür ola bilir. Və səbəqə kələm fi zəlik. Yəni bu söhbət keçdi qabaqda. Vəl munfasil yakunu mərfuan mənsuban və la yakunu məcruran. Aydındır ki, rafda nasb olur amma cərdə olmur. Və zəkərəl musannif fi hədəl beytil mərfu'al munfasil və musannif rahmehullah bu beytdə mərfu munfasili zikr elədi. Və huwa 12. O da 12-dir. Ənə lil mütəkəllim vahdə. Yəni birinci şəxs üçündür, təkdə. Və nəhnu lil mütəkəllim müşarək. Nəhnu bir neçə nəfərin iştirakı üçün birinci şəxsə deyilir. Mütəkəllim yəni danışandır. Və yaxud da ki, nəhnunu istifadə edə bilərik muazim nəfsə. Bir nəfər danışır, amma nəhnu deyir, biz deyir. Yəni özünü yüksək qiymət verir də. Və əntə isə lil müxatab üçündür. Kişi cinsinin ikinci şəxsinə. Və əntə lil müxatabəti qadın cinsinin ikinci şəxsi. Və əntümə isə lil müxatabeyni əv müxatabəteyni. Həm kişi və qadın olaraq ikinci şəxsə istifadə olunur, yəni siz ikiniz. Və əntum lil müxatabinə, yəni cəmdə kişilərə deyilir. Və əntunnə, yəni siz. Və əntunnə lil müxatabət, cəmdə, yəni ikinci şəxsdə qadınlara. Huva lil qayib üçündür, yəni üçüncü şəxs kişi cinsi. Və hiyyə lil qaybəti üçüncü şəxs qadın cinsi. Və huma isə müştərakdır lil qaybeyni və qaybəteyni, həm kişi olaraq, qadın olaraq üçüncü şəxs, yəni onlar ikisi. Və hum lil qaibinə, üçüncü şəxs kişi cinsi. Və hunnə lil qaybəti, üçüncü şəxs qadın cinsindədir. Subhanəkallahumma və bihamdik, əşhədu ən la ilahə illə əntə, əstəğfiruka və etûbü ileyk.